Moskvada Azərbaycan Rusiyadakı səfirliyində xalqımızın azadlıq mübarizəsi tarixinin xüsusi səhifəsi olan 20 yanvar hadisələrinin il dönümü qeyd olundu. Azadlıq mübarizəsi yolunda qurban olan şəhidlərin xatirəsi ehtiramla anıldı. Ölkəmizin Rusiyadakı səfiri Polad Bülbüloğlu çıxış edərək bu günü Azərbaycan xalqının heç bir zaman unutmayacağını bildirdi. Əslində bu hərəkət, xalq hərəkəti Qarabağ hadisələrinə bağlıdır. 88-ci ildə Topxanada bu qədim meşəni ki ermənilər tərəfindən başladı bu meşələr qırılmağa, onda da xalqımız ayağa qalxdı və o vaxt Lenin meydançasında sonra bu Azadlıq meydanı adı aldı. 100 min adamlarla millət yığışırdı və öz ehtirazını bildirirdi. Və o vaxtdan da təbii Sovet hakimiyyəti bu hərəkətdən qorxmuş və silahlı ordunu dinç şəhərə, Bakı şəhərinə salmışdır. Bu dəhşətli günlər dediyim kimi heç vaxt yaddan çıxmayacaq. Və təsəllimiz budur ki, keçən il Azərbaycan 44 günlük müharibədə qələbə çalıb, artıq Qarabağ torpaqları azad olunub, artıq Şuşa şəhəri Azərbaycana qaytarılıb, Qarabağ Azərbaycanındır, Şuşa Azərbaycanındır və hörmətli prezidentimiz Şuşanı mədəni paytaxt elan edib. Ona görə, necə deyirlər, şəhidlərin qisası alındı. Allah onlara qəni-qəni rəhmət eləsin. Ölkəmizin Rusiyadakı baş diplomatı bu hadisələrə ilk olaraq dahi dövlət xadimi Heydər Əliyevin siyasi qiymət verməsini xatırlatdı və həmin gün məhz Azərbaycan Rusiyadakı səfirliyinin binasında baş verənləri yada saldı. Bu artıq bir tarixi hadisədir ki, yanvarın 21-də Heydər Əliyev ailə üzvləri ilə həmən bu binaya gəlmiş və burada ilk dəfə olaraq Sovet rəhbərliyinə öz iradlarını bildirmişdir. O vaxtı çox böyük mərdlik tələb edirdi bu addım. Çox böyük inam tələb edirdi. Heydər Əliyev böyük siyasətçi olaraq bunu başa düşürdü ki, ilkin olaraq bu dəhşətli hadisəyə siyasi qiymət vermək lazımdır. Və ilk dəfə olaraq bu siyasi qiyməti məhz Heydər Əliyev vermişdir və bu binada, bax bu salonda ona görə də bu gözəl barilyef bunu əks etdirir. Qeyd edək ki, 20 yanvarla bağlı bu gün səfirliyin önündə cuşə də yaradılıb və azərbaycanlılar bura gələrək şəhidlərimizin xatirəsini yad edir, gül dəstələri düzürlər.